اشتقنا هالليلتين. ها هالليل همشم جوشم من سنه دیدم دیدم اخ دوش aşağıda çömeyle bir görsen. Heç olmasa düşerdin aşağı, sonra deyerdin ürəyin bulanır, qalxardın yuxarıda. Köməklədim axı. Necə köməkləmirsən? Anam deyir ki, heç aşağı da düşməyib. Səhərdən çağırıram, heç cavab da vermir. Çağırıb? Vallahi heç deməmişəm. Həm bayaqdan aşağıdaydım, anam gəlmişdi, yuxarı çıxdım. O niyə gəlmişdi? Heç elə belə məni görməyə. Gülşən, yaxşı da, mən Gülzar xalanı yaxşı tanıyıram. Bilirəm ki, bu evə elə belə gəlməz. Yenə gəlib sən nə dedi? Şəmi, nə demək istəyirsən? Yəni, anam bu evə elə belə gələ bilməz? Yaxşı, tutaq ki, anan gəldi, getdi. Sonra niyə düşməmsən aşağı? Şəmi, nə demək istəyirsən? Anam gəldi, mənim beynimi doldurdu deyə mən aşağı düşmədim. Mən heç elə söz deyirəm. Demək, nə çıxır da? Bilmirəm sən aşağıda nə deyiblər. Amma hər deyilənə inanma. Kim var burada sana? Nergiz ana. Ne oldu, beni yer istemiş sen? Sen karışma. Azat diye. Nergiz. Eşit mi sen beni diye? Nergiz. Nergiz. Azat. Azat. Ne oldu sen öpüden be? Dayan Azat. Nergiz. Uşaqları apar yuxarı. Mərə, gəl. İstəmirəm, anamla qalmaq istəyirəm. Dedim, apar yuxarı. Mərə, gəl bana. Qalx yuxarı. Qalx. Azadın oğlu, bax. Elşənin yanına getmişdim. Mənə hər şey olduğu kimi danışdı. Sənin yaşama haqqın yoxdur. Ancaq səni öldürüb namusumu ancaq elə təmizləyə bilərəm. Azad! Ölməlisən sən! Yaşama haqqın yoxdur sənin! Azad! Azad! Ölməlisən sən! Ay Azad, ne edin sen? Ne edin bana bak?
Qurban olum özümə gəl, qurban edə qurban gəldiniz. Aç gözünü bana, aç. Aç gözünü, özümə gəl, qurban olum. Sən haradan çıxdın? Bayaqdan dalınca gəlmişəm. Neçə dəfə çağırdım, sən eşitmədin. Belə baxıram, Seymurdu ya, yox, yox, Seymurdu. Mənim başım təzədir. Deyirəm, sənin də səsin evdə çıxır, Doğrudan, paltarlar haradandır, təzədir? Ha, təzədir, təzə almışam. Necədir, başıma gəlir? Bəs bayaqdan pulun yox idi? Sən də başqa arvatdan kimi nə deyirsən? Deməkdən ki, maşallah, əlim gül kimi geyim alıb. Gör, haradan alıb. Sən dediyin sözə bax. Deyəcəydim də, Seymur, bir səbrin olsun. Nəysə, demiş kimi varsan, çox sağ ol, var ol. Seymur, Seymur, qadın alıb, icdir mənə. Ay, Seymur. Şamil. Hə? Sen buradan boyunbağını soruşdun. Soruşmuşam. Dedim 1800-ə verib, üstündə borc alıb. Axı, özünü paltarsa da alıb. Seymur, nə paltar? Bilmirəm, İnci Reynarın danışanda eşitdim. Bəlkə kimdənsə borc alıb. Deyirəm, bəlkə bu hasatı bizə demir. Anam dedi, axı boynda... Gülşən, yaxşı. Başlama da yenə. Gedib maraqlanaram kimə satıb, gedib onun özündən də soruşaram. Nə oldu, yemək? İndi qızdırıram. Yaxşı, hazır olun, mən çağırarsın. Yaxşı. Aç gözümü, qurban edəm, aç, aç. Aç gözümü, aç. Vay bana. Dilara! Haz, eşitmirsən? Eşitmədim, ay, bağışlar. Haz, bir qulaq ki, vaxtında eşitmir, onu nəyə saxlamışsan? Kəs ola da. Nə olur ki, aydın? Yemək istəyirsən, ha? Yox, eyb. Dilara, bax, Allahdan gizlin deyir. Mən niyə gizlədim, eyb? Az bu Gülzar tapan iş var, eyb. Mənim heç ürəyimcə döyür. Bir də, Seyid Cəddin arxiyyən olan kim, o işə arxiyyən olmayın, ha. Bir də gördüm, mən işləmədim, xoşuma gəlmədim. Ayda, niyə elə eləyirsən? Anam gedib səndən ötürü Gülzara ağız açıb.
O da gedib sənin üçün gül kimi iş tapıb. Nə istəyirsən, ged işdə də. Anam tapıb? Ha. Ha. Ha, Gülzərin özü tapıb. Bilirsən niyə? Canı çıxır bizə kartoşka soğan verməyə. Başa düşdün? Mən də deyirəm, həftə 8, mən 9 bizə nə gəzir bu? Pislik eləyib sənə. Gedib sənə iş tapıb da. Ömrümüzün axırına kimi bizə Gülzər baxmalı deyil ki, aydın. Az lazım deyil, başa düşdün. Mən heç kimi minnətli çörənin yenə kimi yeməmişəm, yemərəm də. Lazım deyil onun işi başına deyilsən. Ha, yaxşı qardaş, narahat olmaya hamısını sabah gətirəcəm.
qolunuzu öpmək istəyirik, Əlif. Öp də da. Aydın, o televizyonun səsini azalt, söz deyəcəm sən. Nə söz? Görüm sənə kinonun maraqlı yerdir. İndi görə köpoğlu öpür, yoxsa yox, imkan ver də. Adəm, o kino vacibdir, yoxsa mənim sözüm? Xəbər, de da sözünü, de görüm nə istəyirsən, Gəlmişəm, deyim ki, səhər gedəcəksən, o işi də alacaq. Nə iş? Gülzarın tapdığı işi deyirəm də. Hə, onu deyirsən, hə? Nə bilməyir, görüm, səhər yuxudan dura bilsəm, gedərəm də. Canın çıxsın, dur. Necə yəni dura bilsən? Bacın sənin üçün iş tapıb, cəmaata ağız açıb, cəmaatın yanında onun dili qısa iş eləyirsən. Yaxşı, duraram. Yox, Gülşən, sən səhv başa düşmüsən. Dostlara hədiyə eləyib. Şamil yalan deyir. 100% bu oyunbağdan artıq pul qalıb bizə demir. Gülşən, Seymur mənim qardaşımdır. Mənə niyə yalan danışdın? Dedim də, sən səhv başa düşmüsən. Mən inanmıram. İlalan düz deyir. Bəs sədə, Gülşən. Nə demək istəyirsən? Seymur mənim qardaşımdır, sənin də qaynın. İndi deməyindən belə çıxır ki, Seymur bu evdən oğurluq eləyir. Mən elə söz demədim o. Elə çıxır da. Gülşən, bəsdir da. Az bu ananın sözünə oturdur. Nə vaxta qədər ki, sən onun sözünə oturduracaqsan, bu evdən də bu söz söhbət əski olmayacaq. Harada qaldı bu Azadə? Zənglərimə də cavab vermir. Görürsən, nə olub? Telefona niyə baxmırsan? Bayaqdan bilirsən sənə nə qədər zəng eləmişəm. Niyə cavab vermirdi? Azad, eşitmirsən? Nə olub babala? Hara getmişdin? Gülşənin yanına getmişdim. Xeyr ola. Onun yanına niyə getmişdin? Onsuz çoxdan getmək istəyirdim yanına. Oradan da getdim Nərgizgilə. Nə? Orada nə işin var? Öldürməyə getmişdim. Nə danışırsan? Başın xarab olur. O kimdir ki, onun qanına əlini buluyursan, hə? Narahat olma. Öldürmədim. Hamilədir. Hamilədir? Yəqin o hoqqadan çıxdığı ülvidən hamilə qalıb da. Biz doğacaq, kül sənin qızı başıma hələ. Mənə maraqlı deyil o kimdən hamilədir. Elə yaxşı eləyib öldürməm sən. Yoxsa sən də onun badına gedərdin. Mənə qutar. Bağlandı bu söhbət. Bircə ondan tez boşansaydı, nə yaxşı olardı? Hələ ki, mümkün deyil. Birazdan o da olacaq. Yaxşı yadıma düşdü. Sən adam demişdin. Nə oldu o məsələ? Hansı məsələ? Nə bilim, deyirdin, yoruluram, çatdırmıram, kömək lazımdır. Hə, elə onu deyirdim də. Bir-iki nəfər tapmışam, danışmışam da. Amma bəziləri deyir ki, uşaqlı evdir. Biraz razı olmurlar. Görüm də neynirəm. Danış gör, hansı münasibdirsə, sabahdan başlasın. Amma evlənmə barədə bir kəlmə söz olmayacaq.
Yaxşı. Birinə demişəm. Sabah gələcək, danışarım. Nə incimisən? Şamil, bütün gecə səni gözləmişəm. Haradaydın? Biraz hava al.
Alo. Sabahın xeyir Gülzar. Nə olub? Üstündə olsun. Tərlana da baxarsan. Yaxşı. Narahat olma. Sən də çalış, düzəl. Ev eşi it günündədir. Durub təmizləyərsən. Ayda, görmürsən bu vəziyyətini. Gör, bunda bir ürək var. Nə təl qalmışam valla. Heç bir soruşmur ki, nə təlsən, necəsən. Gördün, yine uşaq acı getdi. Arvad arvad olsa özünü əziyyətə verər. Durub bir çaydan çörəkdən qoyar uşağın qabağına. İki dənə yumurta vurar, uşağı yiyib gedər. Bura bax, bu qədər banka bəs eləyirdi, hə? Lazımdı yine çıxardım. Yox, çıxartma, bəs eləyir məncə. İndi qaldı bunları doldurmaq. Ha, tələsmə, dincəl elə, sonra yığarsan da, nə var burada? Hə, Seymur, bir iskən çay içim, indi bunları da doldurarım. Deyirəm xəzinəsən, inanan yoxdur da, inansan, sən turşu kim yiyir, deyib biz ömrümüzdə belə turşu yeməmişik. Bəsdir, bəsdir, sən də işin düşəndə tərifləyirsən, elə ki işin keçdi, nisə olur pis adam. Allahın dostun düzün deyirəm, elə şey olar. Dayı, eləyib qutarımdan sonra nə kömək eləyəcəksən? Bayana, niyə elə deyirsən? Gəlin düşüb kömək eləməyə. Deməsən, bunlar yığmaq qalıb. Deyim, gəldi. Yığacaq, kömək eləyəcək. Mən yığaram. Yaxşı, burada 40 düşüb qonşuluqda. Sən bu bankaları, balonları yuginan, yaxşıca doldurların içinə. Eşitdin? Allah rəhmət eləsin. Çox sağ ol. Seymur indi bir kisədə gəlib aparacaq. Yaxşı, yığaram, narahat olma. Hə, yad ondan çıxmasın, qaldı sənin səsi. Görüm o hardadır. Hərəsinə bir qaşıq tökərsən, çox tökmə ginən, eşitdin? Çox tökərsən, zay olar. Yaxşı, hələ mən də çıxıram. İki saatə gəlib aparacam, yaxşı? Yaxşı. Yorulmayasın. Könlünə yatdı,
Qəşəngdir, xoşdur, rahatdır. Oğlumun da şəklini görmüşsən də. Görmüşəm. İş yerində dedim də sənə. Dəmir yolunda işləyir. Bir neçə gün orada işləyir, amma sonra evə gəlir. Problem deyil. Əsas o da işi gücü var. Amma qızım, biraz oğlum bəyənməyən adamlardan deyək. Hər adam könlünə yatmır. Amma məncə, sən onun könlünə yol tapmağı bacararsan. İnşallah. İndi de görüm səni nə narahat edir, nə bilmək istəyirsən. Düzü, biraz uşağa görə qərarsızam. Yəni, uşaq olmasaydı məncə daha yaxşı olardı. Üzü böyük uşaqdır. Sən də rahat olma. Sən biraz onu yola ver. Bir müddət keçəndən sonra onu rədd eləyəcəm bu evdən. Buyur kızım, sorur. Məli xanım. Aa, xanım nədir? Xala. Qoy dilini öyrətsin. Bir-iki gündən sonra da ana.